Azərbaycan təkcə vətəndə yaşayan övladları, bacarıqlı, dahi şəxsiyyətləri ilə deyil, o həm də sərhədlərindən çox-çox uzaqda məskunlaşan, fəaliyyət göstərən sənətkarları, elm xadimləri və ziyalıları ilə öyünür, tanınır. Çünki bu torpaqdan bəhrələnən, bu diyarın suyundan içib havasını udan hər bir insan Azərbaycan üçün doğmadır. Azərbaycanda doğulan, Rusiyada təhsil alan, Fransada fenomenləşən virtuoz pianoçu Adilia Alieva artıq 20 ildir ki, Fransada yaşayır. Fransa Ali Beynəlxalq Musiqi Akademiyasının direktorudur. Adilia xanım 5 yaşından piano ilə məşğul olmağa başlayıb, 6 yaşındansa ilk radio yazıları lentə alınıb. Bir il sonra Leo Ginsburgun rəhbərliyi ilə simfonik orkestrlə ilk fortepiano konserti ifa edib. Elə həmin illərdə Niyazinin rəhbərliyi ilə Melodiya Drujba adlı kinofilmində Şostakoviçin ikinci konsertini çalıb. İstedadlı pianoçu dünyanın əksər ölkələrinin böyük səhnələrində mürəkkəb və iri həcmli əsərlərin mahir ifaçısı olub və hər bir ifa böyük müvəffəqiyyətlə başa çatıb desək, yanılmaraq. Uzun illərdir ki, Azərbaycandan uzaqda yaşayırsınız. Neçə il oldu? 20 sənə mən Azərbaycanda uzaqdan yaşayıram. Tez gəldi keçdi 20? Çox tez deyil. Çox şeylər keçmir. Güzəldir, şimdi güzəl. Adilia xanım, dünyanın bir neçə ölkəsini gəzdiniz. Musiqi ilə, Azərbaycan musiqisi ilə, Azərbaycanlı adı ilə. Hansı hissləri keçirdiniz? Mən çox sevimli Azərbaycan bəstəkarı, əsərləri çox seviyorum. Arif Melikov, Qara Qarayev, Fikret Əmirov, Tofiq Quliyev, Azər Dadaşov, Oktay Rəcabov. Çox var, ha? Maşallah, çox özgələr. Kimdən dərs aldınız? Bakıda Bülbül adına orta ixtisas musiqi məktəbini bitirmişəm. Müəllimim gözəl insan, peşəkar musiqiçi, professor Fəridə Quliyeva olub. Sonra Çaykovski adına Moskva Dövlət Konservatoriyasında təhsil almışam. Yakob Enşteynin tələbəsi idim. Musiqi mənim həyatımdır, işimdir, həm də mənəvi rahatlığımdır. Много очень стран и с удовольствием всё вспоминаю, потому что, в общем-то, это наша работа, но и это наше удовольствие в жизни. Çox böyük konsertlər verdiniz. Çox böyük publika qarşısında çıxış elədiniz. Ən çox yadda qalan konsert harda oldu? Nə vaxt oldu? Я очень рада, что я не была где-то, я приехала первый раз через 15 лет.
Вот, по приглашению президента Азербайджана, потому что мне дали там концерт. Мен Францияя көчәннән 15 ел сура Азербайджанның президенты Илхам Әлиевнең дәвәте белән Бакыга келдем. Ве орда бөек бер концерт ифа иттем. Чөх истим мөнәсәбәтләрлә каршыландым. О концертын лент язларына инде дә бөек мәмнүниятлә бахрам. С прекрасной публикой, знаете, так было тепло, приятно, и до сих пор смотрю это с удовольствием. Adilia Alieva dünyanın 40 ölkəsində dünya musiqi incilərini təbliğ edib. Musiqi sevərlər onun Amerika, İsveçrə, Almanya, Belçika, Fransa, Hollandiya, İngiltərə, Daniya və başqa ölkələrin möhtəşəm konsert salonlarında yadda qalan çıxışlarından söhbət açırlar. Bugünə qədər 30 kompakt diski işıq üzü görüb. Şedrin, Bayers, Mustafa Zadə, Arif Məlikov, Ramiz Mirişli kimi sənətkarlar həm yerlimizə əsərlər də həsr edib. Bakı onun ilk konsertinin, ilk ümidlərinin və ilk məhəbbətinin vətənidir. Finland when I first heard Adilia play a very strong technique. Adilia Alievanın ifasını ilk dəfə Finlandiyada eşitmişəm. O güclü virtuoz texnikaya malikdir. Bu isə əfsanəvi Rus pianoçuluq məktəbinin atributudur. O dünya pianoçularının elə parlaq nümayəndəsidir ki, bəstəkarlar tərəfindən ona məxsusi əsərlər yazılır və o bu əsərləri böyük məharətlə ifa edir. Adilia Alievanın şərəfinə hər iki ildən bir Fransanın Qayar şəhərində beynəlxalq piano müsabiqəsi keçirilir. Müsabiqədə dünyanın müxtəlif ölkələrindən, o cümlədən Azərbaycandan və Rusiyadan 250 nəfərə yaxın namizəd iştirak edir. 7-ci beynəlxalq pianoçular müsabiqəsi 2010-cu ilin iyun ayında keçirildi. Gənc və artıq peşəkar olan pianoçular müsabiqə iştirakçıları oldular. Müsabiqənin fəxri prezidenti, bəstəkar dirijor, Fransa İnstitutunun üzvü Loran Petit-Girard, tədbirin rəhbəri isə Fransanın beynəlxalq ixtisaslaşmış pianoçusu həmyerlimiz Adilia Alieva idi. Very honored to be invited to take part in Adilia's competition. I was very impressed by the level of many of the participants and even those who Fəxr edirəm ki, Adilia Alieva və onun adını daşıyan beynəlxalq pianoçular müsabiqəsi haqqında müsahibə verirəm. Adilia Alieva əfsanəvi musiqiçidir. Bütün Avropada, Şimali və Cənubi Amerikada, Asiyada məşhurdur. Dünyanın ən möhtəşəm müsabiqələrindən sayılan bu müsabiqədə mənə böyük etimad göstərib, münsiflər heyətinin üzvü seçdiyinə görə Adilia xanıma çox minnətdaram. İnanıram ki, qaliblər Adilia Alieva adına beynəlxalq müsabiqələr lauriyatı adını fəxrlə daşıyacaqlar və bu onların gələcək musiqi karyerasında əhəmiyyətli rol oynayacaq. Müsabiqədə iştirak edən pianoçular peşəkar, gənc və ümidverici gənc kateqoriyalarından ifaçılıq məharətlərini sınağa çəkdilər. Qalibləri həmişə olduğu kimi bu dəfə də müxtəlif məbləğdə pul mükafatları və qiymətli hədiyyələr verildi.
Adilia Alievanın adına keçirilən bu konkursda olabilməzdi ki, Azərbaycanlı tələbələr, gənclər, musiqiçilər olmasın. Elə biz də fürsətdən istifadə edib konkursda iştirak edən daha bir həm yerlimiz, amma hal-hazırda Almaniyada yaşayan musiqiçimiz, piyanoçumuz Gülçin Aslanovadır. Mən çox şadam ki, indi burada Fransada bizim Azərbaycanlı pianist Adilia xanım Alieva bu konkursu təşkil edib və çox şadam ki, mən də burada iştirak elədim. Səhv eləmirəmsə, bir dəfə də əvvəl iştirak eləmişəm. Bir dəfə də əvvəl, 6 il bundan əvvəl iştirak eləmişəm bu konkursda. Müsabiqənin 5 finalçısından biri də Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyası magistraturasının məzunu Mələk Qocayev oldu. Müxtəlif beynəlxalq müsabiqələrin laureatlarının və diplomatlarının iştirak etdiyi belə mötəbər müsabiqəyə ilk dəfə qatılmasına baxmayaraq, Mələk yarışmanın diplomatı adına layiq görüldü. Təşkilatçılar Mələk Qocayevaya təhsilini Fransada davam etdirməyi də təklif etdilər. Adilia Alieva ilə tanışlığımıza çox şadıq. Artıq 7-ci dəfədir ki, Adilia Alieva adına beynəlxalq pianoçular müsabiqəsi təşkil olunur. Mən çoxlu sayda tamaşaçı məktubları alıram, telefon zəngləri qəbul edirəm. Müsabiqədə və bağlanış konsertlərində bu məmnunluq bir daha hiss olundu. Bu müsabiqənin növbəti dəfə də bizim şəhərdə keçirilməsini arzulayırıq. Adilia Alieva böyük sənətkar və gözəl insandır. Fransa belə müsabiqələri ilə fəxr edir. Böyük fəxrlə deyə bilərik ki, müsabiqə zamanı Avropalı bəstəkarlarla yanaşı dünya şöhrətli bəstəkarımız Arif Məlikovun kontrastlar əsəri də qaliblərin konkursdakı proqramına daxil edilmişdi. Dünya şöhrətli bəstəkarımız Arif Məlikovun əsəri ən yaxşı ifaya görə Azərbaycanın Fransadakı səfirliyi tərəfindən də mükafata layiq görüldü. Ən böyük mükafat isə tamaşaçı alqışı oldu. Adilia xanım, biz sizinlə Fransada, Qayarda, Ansidə, sonra Valeri şəhərində və digər şəhərləri bir yerdə gəzdi və biz gördük ki, orada publika, izləyicilər sizi nə qədər sevirlər. O insanların hamısının sevgisinin daha çox şahidi biz konsertdə olduq. Во-первых, этот конкурс в Гайаре мне тоже очень приятно, потому что, в общем-то, во Франции нет конкурса иностранцев. Здесь конкурс есть Равеля, конкурс Маргариты Лонг. И вот это для меня большой... Гайарда кечерлен бу мусабиге мене де чок хошту. Чунки Франсада харичилер чун мусабигелер кечерилмир. Ona görə də mənim adıma həsr olunan bu beynəlxalq pianoçular müsabiqəsini böyük hörmət və ehtiram əlaməti hesab edirəm. Bu il müsabiqədə çox gözəl nəticələr əldə etdik. Müsiflər heyəti çox ədalətlidir. Bu məni sevindirir. Müzikalni kultura, ni predlajili вот моё имя, и это закрепилось, потому что им нравится. Как я играю, я очень рада. Bu nüfuzlu müsabiqə artıq 10 ildən çoxdur ki, mövcuddur. Onun yüksək nüfuzu, iştirakçılarının sayı və müsabiqə şərtlərinin mürəkkəbliyi ilə ölçülür. Bu müsabiqənin iştirakçısı olmaq hər bir piano üçün fəxirdir. Finala düşmək isə iki qat uğurdu.
Müsabiqə həm də ayrı-ayrı xalqların yaxınlaşmasına xidmət edir, mədəniyyətlər arası dialoqun inkişafına yeni töhfələr verir. Adilə xanım Əliyeva çox istedadlı musiqiçidir. O, yaradıcılıq və ideyalar ilə mədəniyyətimizi dünya səviyyəsini qaldırır. Elə adını daşıyan piyanoçuların beynəlxalq müsabiqəsi də bunu bir daha təsdiq edir. Bu müsabiqə həmişə böyük müvəffəqiyyətlə keçir. Mən dəfələrlə onun çıxışlarını dinləmişəm. Belə qənaətə gəlmişəm ki, Adilə xanım nadir halda rastlaşdığımız şəxsiyyətlərdən biridir. Gürur hissi duyuram ki, Adilə Əliyeva və Serj Bespali ilə uzun illər ki, tanışam. Mən Adilə Əliyevanı uzun illərdir ki, tanıyıram. Onun lent yazılarını çox eşitmişəm. O, BBC orkestri ilə böyük konsertlər ifa edib. Skriabin, Rahmanov, həmçinin bir çox Azərbaycan bəstəkarlarının əsərlərini ifa edib. Mən lap əvvəldən bu müsabiqənin münsiflərindən biriyəm. Qeyd etməliyəm ki, bura çox istedadlı musiqiçilər gəlirlər. Onun Azərbaycanda doğulduğunu bilmirdim. Çünki mənim üçün Adilə xanımın ifası və sənətkarlığı daha önəmlidir. Azərbaycan mədəniyyəti haqqında çox az şey bilirəm. Ancaq Adilə Əliyevanı və bura müsabiqəyə gələn Azərbaycanlı piyanoçuları yaxşı tanıyıram. Bu da məndə kifayət qədər Azərbaycan musiqi mədəniyyəti haqqında təəssürat yaratdı. Müsabiqə çox maraqlı keçir. İfaçılar adamı valeh edirlər. Müsabiqə üçün yazılmış əsərləri yüksək peşəkarlıqla ifa edirlər. Avropa və Şərq mədəniyyətinin bir-birinə inteqrasiyasının gözəlliyi məhz bu müsabiqədə aydın görünür. Mən bu müsabiqənin təşkilatçılarına minnətdaram. Həmişə belə qabaqcıl və çevik olsunlar. Burada elə iştirakçılar var ki, ikinci, üçüncü dəfə gəlir. Təcrübəli menecerlər, münsiflər fəaliyyət göstərir. Buna görə də qiymətlər çox obyektiv verilir. Şəxsən mənim tələbələrim müsabiqədə iştirak etmir, ancaq Tatarıstana azərkeşlik edirəm. Европейскую культуру и вот такой живой обмен, он символизирует очень многие процессы, которые в Европе происходят. Dünyanın 200 ölkəsinin radio və televiziya kanalları Ədilə Əliyevə yaradıcılığını yüksək qiymətləndirir. Onun ifaları ilə bağlı müntəzəm proqramlar yayımlayır. Görkəmli sənətkarın həyat və yaradıcılığı haqda sənədli filmi isə İsveçrə televiziyası hazırlayıb. Ədilə Əliyeva, bu ad artıq Fransada kifayət qədər tanınır. Niyə Fransanı seçdiniz? И музыку, и живопись. И мне французское очень нравится, всегда нравилось. И когда мы приехали с моим мужем... Fransız musiqisini çox sevirəm. İsveçrədən səfərdən gələndən sonra Fransadan mənə orada işləmək və yaşamaq haqqında təklif gəldi. Mən bu təklifi qəbul etdim. Çünki Fransız musiqisini, incəsənətini, mədəniyyətini çox bəyənirəm. Burada bizim iş qabiliyyətimizi, bacarığımızı yoxladılar. Çünki musiqi rəqabəti çox sevir. Həm də musiqiçi idmançı kimidir. Həmişə formada olmalıdır. Şükürlər olsun ki, indi burada qərib deyilik. Tanışlarımızın sayı çoxalıb. Senatorlar, deputatlar evimizə qonaq gəlir. Sonra bu barədə qəzetlərdə fəxrlə yazırlar. Mən də fəxrlə oxuyuram. Çox silni, потому что музыка, знаете, это конкуренция. Как любая профессия, вот ты на виду. И слава богу, все это хорошо кончилось. Сейчас мой самый хороший знакомый. Они к нам домой приходят сенаторы, депутаты, меры. Они потом об этом пишут в газетах с гордостью. А я читаю об этом с гордостью, потому что это очень приятно.
Ədilə xanım səmimi insan, Nik Bin qonaqpərvər xanımdır. O gənclərdən məsləhətlərini əsirgəmir, onlara zəngin sənət təcrübəsini öyrədir. Ən əsası isə həmişə Azərbaycandan yeni istedadlar və maraqlı qonaqlar gözləyir. Uzaq Fransada həyat yoldaşı Serjlə birlikdə sakit, rahat həyat sürür, ancaq qəlbində böyük bir Azərbaycan, əski bir Bakı gəzdirir. Xəzərin aynalı ləpələri, ilğıma dönüb polad barmaqları təzə əsərlər çalmağa səsləyir.